1912-ci il avqustun 20-sində Tiflisdə bəstəkar Zülfüqar Hacıbəyovun ailəsində bir oğlan uşağı dünyaya gəldi. Körpəyə Niyazi adını qoydular. Qardaşı oğlunu ilk dəfə görən və ona diqqətlə baxan görkəmli bəstəkar Üzeyir Hacıbəyli qeyri-iradi bu uşağa Knyaz dedi. O vaxtdan uşağı Knyaz deyə çağırmağa başladılar. Sonralar Zülfüqar Hacıbəyovun ailəsi Bakıya köçür. Niyazinin uşaqlıq illəri görkəmli sənətkarların əhatəsində keçir. Niyazi əvvəlcə hərbçi, sonra idmançı olmaq istəyir. Hətta 56 kilogram çəki dərəcəsində Bakı və Azərbaycan çempionu olur. Dirijor kimi məşhurlaşdığı illərdə isə Azərbaycanın Ağır Atletika Federasiyasına rəhbərlik edir. Niyazi Tağzadə Hacıbəyov ilk musiqi təhsilini Bakıda almışdır. Moskvada Qinəs Bakıda almışdır. Moskvada Qinəsinlərin musiqi məktəbində Leningrad Sankt-Peterburq Mərkəzi Musiqi Texnikumunda Azərbaycan Dövlət Konservatoriyasında təhsil alıb, Dağıstan Maarif Konservatoriyasına göndərilən Niyazi Mahaçqalada gələcək ömürlüyün yoldaşı Həzər xanımla tanış olmuşdur. Niyazinin yeganə kostümünə hər mövsümə uyğun boyaq vurublar, ayaqqabısına qat-qat qəzet qoyublar ki, su keçməsin. Niyazinin dirijorluqda ilk böyük uğuru 1938-ci ildə Moskvada keçirilən Azərbaycan İncəsənət günləri ilə bağlıdır. Niyazi Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrında, Leningrad Opera və Balet Teatrında Azərbaycan Dövlət Filarmoniyasında çalışıb. Filarmoniyada işlədiyi illərdə onun təşəbbüsü ilə Humayun Xalq Çalğı Alətləri Ansamblı yaradılıb. Dünyanın bir çox ölkələrinə qastrol səfərlərinə getmişdir. Azərbaycan Dövlət Simfonik Orkestrinin bədii rəhbəri və baş dirijoru Niyazi Şuşa Xankəndi, Ağdam, Ağcabədi, Bərdə və Yevlaxda simfonik konsertlərin və festivalların təşkilatçısı olmuşdur. Xalqın xüsusən gənc nəslinin ümumi mədəniyyətinin, mənəvi aləminə, musiqi zövqünün düzgün istiqamətdə formalaşmasına klassik musiqinin təbii gücü təsir göstərir. Niyazinin yaradıcılığında ona dünya şöhrəti gətirən dirijorluq olmuşdur. Lakin o, bəstəkarlıqla da uğur qazanmışdır. Rus simfonik muğamı, Xosrov və Şirin operası və Çitra baleti Niyazinin bəstəkarlıq fəaliyyətində xüsusi yer tutmuşdur. Məşhur yazıcı Rabindra Tagorun Çitra qadı fəlsəfi drama əsasında yazılmış Çitra baletinə görə